Azərbaycan əhalinin az təminatlı hissəsi üçün yoxsulluq meyarını qaldırmaq mexanizmini işə salmağa hazırdır. Bu kateqoriyadan olanlara kiçik bizneslə məşğul olmaq üçün maddi yardım ediləcək. Bu barədə qərarı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollegiyası qəbul edib. Qərar barədə Gəncə Qazax İqtisadi Rayonunun Şəhər və Rayon Sosial Təminat Şöbələrinin rəhbərləri ilə iyulun 28-də keçirilən video konferansda məlumat verilib. Konferansda qeyd olundu ki, 2011-ci ilin əvvəlində pilot layihə kimi İsmayıllı və Qubada bu işə başlanacaq. Ailələrə biznesə başlamaq üçün ilkin kapital olaraq maddi yardım ediləcək. Effektiv olacağı təqdirdə gələcəkdə bu təcrübə bütün ölkədə tətbiq olunacaq. Nazirliyin yoxsulluq problemi və ünvanlı sosial yardım siyasəti şöbəsinin rəisi Nazir Qasımov konferansda qeyd etdi ki, bütün bunlar ünvanlı sosial yardım verilməsindəki mənfi halları da aradan qaldıracaq. Təkcə Gədəbəy rayonundan bu ilin birinci yarısında 108 şikayət məktub daxil olub. Yoxlamalar göstərib ki, bu sahədə bir sıra nöqsanlar var. İşlərində buraxdıqları nöqsanlara görə 40 nəfər müxtəlif cəza alıb. Ciddi nöqsanlara yol verdiyi üçün iyunda Beyləqan Sosial Təminat Şöbəsinin rəisi vəzifəsindən azad olunub, deyə Natiq Qasımov qeyd edib. Belə ki, ölkədə 133 min ailə və ya 603 min nəfər ünvanlı sosial yardım alır. Hər bir ailə üzvü orta hesabla ayda 24,9 manat yardım alır.